Biz burada. Diktatör olacak, sen de yapabilir miyim? Yok, mənim səsim, mən provinciyə, mən cinayətkar deyiləm, təzlənətlər. Bu seçkilərin ən həssas məqamısı. Ya siz bu üsulu edəcəksiniz ki, siz şəffaf seçkilərə gedirsiniz, ya da ki, siz bir korrupsiya əli batmış, rüşvətxor və nəfə deyim, bir məndən qorxan, digər namizədlərdən qorxan və mənə pul təkib edən bir namizədi, deməli, müdafiə edəcəksiniz. Burada onun əməllərində cinayət var. Fakt odur ki, belə nəticə çıxırır ki, deməli, korrupsiyaya qarşı burada heç bir mübarizə gedir. Bir korrupsiya əli batmış Fərəz Quliyev mənə pul təkib edir və deyir ki, bu, sən öz namizədliyi geri çəkməlisən, burada müalicə bulun. Birincisi, mən ona zəng edib, ona görüş istəməmişəm. O mənə dəfələrlə zəng edib, biz Azərbaycandan çıxarış götürəcəyik. İkincisi, söhbətin mövzusu mənim müalicəm deyil. Söhbətin mövzusu hamı da bilir və biz hazırıq tam səsini təqdim eləməyə. Necə ki, orada bildirir ki, Mehman Hüseynov, bələdiyyədə sən Mehman udmusan, amma saxtakar Mərkəzi Seçki Komissiyası bunu saxtalaşdırıb sənin nəticələrdir və orada da bildirir ki, deməli, siyasiyasını bildirir ki, Mehman, bil ki, Milli Məclisdə oturan 80% deputat, onlar tullanılmasıdır oradan, orada iş görmürlər, 20% ancaq orada normal adamlardır. Ya mən o hazıram və jurnalistlərə də hazıram, gəlin mən gətirmişəm, gəlin hamınız baxa bu video. O videodan sonra dövlət onun səhvinə tüpürəcək ki, sən bu nə danışır? O hamısı var, sadəcə mən onu kəsmişəm ki, yəni o montaj olmayıb, kəsmişəm ki, o mənim işimə aidiyyatı yoxdur. O mənə pul təkib edir və o deyir ki, orada müalicə puluyla, müalicə pulu. Orada nüans var ki, sənin dostlar var da biz maddi kömək edə bilərik, sənə QHT açar, bu vədlər də artır. Sənə gənclər təşkilatı açar, gələcəkdə mənim yanımda ol, gələcək sənə maddi dəstək buraxım, mən başa düşməyəm, mən nə alverçiyəm, nə? Bunlar hamısı cinayət permitləri və cinayət məsuliyyətində cəlb olmalıdır. Normal ölkədə bu artıq həbs olmalıdır. Normal ölkələrdə bu həbs olmalıdır. Amma bu həbs olmuyor, bu bir abırçıqdır, bu seçkilərin ləkəsidir. Keçir əsas məsələ, o deyir ki, müalicə pulu, mən ondan müalicə pulu təşkil eləməmişəm ki, mənim müalicəmi sən dəstədir. Onun seçiciləri var Qarasuda, Yeni Güneşli, hansılar ki, biz danışdırmışıq. Adamlar 5-10 manata görə iğnə pulu üçün deputatdan müraciət edib, bildirib ki, büdcədə pul yoxdur, mən sizə 5-10 manat pulu verəmlərəm. Bu hansı əsasla, bu mənim atamdır, qohumdur, mənə 10-15 min manat deməli, pul təklif edir ki, sənə müalicəlik deyim, sənə QHT açdırım, sən namizədliyik. Orada fakt odur ki, hamısını bir-bir deyil, sən namizədliyik çək. Və ictimaiyyətə bildir ki, sən müalicəyə gedirsən. Və üçüncü ən məraqlı məqam, onun övladı, yəni əgər o müalicəni düşünən adam idisə, bizdə skrinlər var, mən hamısı sosial vəkilə yığmışam. Onun övladı status yazmışdı ki, xərçəng olan bu tərbiyyəsizlikdir və əxlaqsızlıqdır. Xərçəng olan Mehman Hüseynov, ha-ha-ha, sən görəcəksən cavabını. Bu artıq onu göstərir ki, bunlar gendən əxlaqsız və tərbiyyəsizdir. Bunlar zəif olan insanlara, sağlamlığı təhlükəli olan insanları gülürlər. Yəni, mənim müalicəmi fikirləşəm, mənim sağlamlığı işləm, övladı heç vaxt bunu şey eləyəməz. Mənim itirəcəyim heç nə yoxdur. İstəyirsiniz ləğv edin mən, istəyirsiniz qovun, istəyirsiniz öldürün. Mən hamısını, mən həyatımda hər şey itirmişəm. Sən başa düşdür, burada səndən negativ sənə münasibət göstərmək hissi yoxdur. Malicəm düşünürsə, bu geçsin, o seçicilərin maddi durumunu düşünsün. Bəs görsün ki, hansı seçici onun pis vəziyyətləri kasıbdırsə, əl uzatsın. Mənə onun pulu etdədir. Prokurorlar biz ona görə müraciət eləmişik. Biz artıq şübhələnirik ki, bizim dairə təhlükə altındadır. Bizim dairədə korrupsiya faktı var. Çünki o insan mənə pul təklif edibsə və bildiribsə ki, sən çəkib. Biz düşünürük ki, o digər məntiqə sədirlərində də pul təklif edə bilər. Biz düşünürük ki, dairə seçici komissiyasının sədirində təklif edə bilər. Biz ona görə də həm də beynəlxalq təşkilatlara müraciət edəcəyik ki, bizim dairəyə diqqət ararsınlar və sizlərlə xarş edəm ki, bizim dairəmizi xüsusi nəzərə götürsün. Amma ilk öncə gəlin. İlk öncə gəlin. Çox gözəl. Amma bizim ilk tərbimiz o ki, bu adam cinayət törədib, ona görə də cinayət işçilə prokurorluq məşğul olsun. Amma biz o insanın... Biz də tələb edirik və xarş edirik ki, onun namizədi ləğv olsun. Bu qədər sadə. Burada bizim üçün...